kinolardakı kimi bütün maqazin mənim qışqırığım yayıldı. Rəsmən bir anlıq sakitçiliyin içində qışqırığım mənim yerimdə hoppanmağım. O kimdirsə Mama indi gəl- məni söyür. Eynən. Görürsən Hansı hansı şirkətsə məni söyür. Salam Hə. aleyküm. Çünki necəsiz? Salam Fərdə xanım, yaxşı necəsiz? Tamara xanım Təşəkkürlər. sizlər də. Çox sağ olun, mən də yaxşı. Ayla kimdir? Ayla Ad Universitetinin yeni məzunudur. Ən son mən biznes idarə edilməsi fakültetini qurtardım. Amma magistraturaya gedəndə baya bir ixtisas dəyişməli BBA-dən ani olaraq data science-a doğru. Və indi də bir ay sonra artıq Birmingham Universitetində data science üzrə dərslərimi başlayacağam. İnşallah. Okay. Gəlin biraz ümumi proses müddətində olan maraqlı nüanslardan, keşməkeşli yollardan danışaq. Okay. İlk növbədə gəl oradan başlayaq ki, sən Limitless qrupu necə tapdın? O biriləri bildim. Sən necə yolun gəldi, keçdi Limitless qrupa? Mən deyə bilərəm ki, əslində baya tez başladım şirkət işinə. Mən 3-cü kursu təzə qurtarmışdıq. Mən şirkət axtarışlarındaydım. Nə qədərinə getmişdim. Ürəyimə yatmırdı. Yəni yaxşılarına gedirdim, okey idi, bəlkə köməkli elirdi, amma içimə yata bilmirdi. Onlara Neyse, rahat o qalırdım. deyildi. O deyildi də. İstəmirdim. Dedim, okey. Limitless qrupu çox təsadüf olaraq Instagramda qabağıma çıxdı. Dedim ki, əşdə gəlirəmsə gəlim. Yerində baxdım, yeri də rahat idi və madrugam da burada qalır. Dedim, o həmin gün ondan görüşəcəm second cupda. Elə gəlim buradan keçim. Gəldim konsultasiyaya. Fərdə xanımdan idi elə. Məni tutdu konsultasiyada. Yəni konsultasiya mənim bu qədər tutmamışdım. Məndə elə bir təhsil şirkətinin bir aydan çoxdur ki, kontraktı evdə qalmışdı. Hətta Hə, imzalamırdım. başqa bir təhsil şirkətinin. Hələ bir ay evimdə qalmışdım mən də otaqda. Bəlkə hələ də şkafda arxada falan qalıb hardasa. Hə, Fəridə xanımla biz oturduq, danışdıq ümumi şirkətlər haqqında ki, belə məndə problemlər olub. Mən seçə bilmirəm. Ki mən nəyə görə seçməliyəm? Belə deyim, mənim o ekstra bir out of the world bir məqsədlərim də yox idi. Mən həmişə deyirdim ki, mən zəif tərəfimi də bilirəm, güclü tərəfimi də bilirəm. Mən sizdən Oxforddan, Cambridge-dən qəbul gözləmirəm burada. Okay. Fəridə xanım da həsmətdə nə oldu ki, danışıq tərzi. Çünki hər bir şirkət bu işi görə bilirdi. Mən əsas o idi ki, o connection-ı hiss eləyim insanda. Mənim üçün bu çox vacib bir olan şeydir ki, proses vaxtı mən özümdə rahat hiss eləyim. Qarşımdakindən də gözləyim ki, məni başa düşürlər bir şirkət olaraq. Mənim üçün o necə deyim, o emotional bondun qurulması çox vacibdir həmişə. Elə onun tutulmasıyla da mən elə həmin gündə kontrakt detallarını falan almışdım. Səhərsi gündə gəlib imzalamışdım. Digər kontrakt qaldı o tərəfdə. O qaldı o tərəfdə. O kimdirsə indi məni söyür. Eynən. Görürsən hansı Hansı şirkətsə. şirkətsə məni söyür. Hə. Çünki artıq qəbulları, şəkilləri falan da görür axı. O hal-hazırda bizim Bəli. podcastına baxıb mənim söyür ki, vay. Məncə elə məni söylür orada ki, bu da bizi hə deyib, yox deyib arada qoydu bizə. Şimdi bizdə nə yox idi? Nə yox idi də oraya getdik. Yox, nə yox idi, prosesi deyildi. Mənə nə lazım idi, prosesi idi. Mən o dedim ki, o hissiyatı yaşamalıydım. O connection məndə qurulmalıydı. Ki Fərdə xanımla da məndə elə olmuşdu konsultasiya günü. Okay, O connection super. Fərdə xanımla əslində tələbələrimiz arasında həmişə qurulur. Hə, ən çox ən uğurların alınan hissədir məndə connection. Eynən. Amma yəqin ki, bu podkasta baxan tələbələr də bunu dəstəkləyəcəklər. Bu bütün tələbələrə özəl deyil. Yox, təbii ki, o belə deyil. 100%. Çünki O elədir. bu bilirsiniz necədir? Mən hər hansı bir tələbə arasında istisna qoymuram. Sadəcə həqiqətən işini icra edə biləcəyim tələbələr var, işini icra edə bilməyəcəyim tələbələr var. Bir də hər bir şirkətin öz belə deyək də strategiyası var və o strategiya üzərindən davam edir. Şirkət var ki, kəmiyyətə fikir verir. Mən sırf ancaq keyfiyyətə fikir verirəm və bu sadəcə sözdə deyil. Əgər bir tələbənin кейsi 20% qəbul almağa uyğundursa, mən onu 99,9%-ə çatdırmaq üçün əlimdən gələni həm öz adıma, həm də komanda üzvlərinin adına mütləq şəkildə çatdıracağam və burada bir məsələ var ki, tələbə bizə müraciət edəndə artıq ən azından 3-cü kurs tələbəsi olur və burada GPA balı, ingilis dil səviyyəsi və əlində olan məsələn fərq etmir, Azərbaycan daxili və ya xarici dövlətlərdən alınmış sertifikatlar olsun, beynəlxalq sertifikatlar, internship, work experience,
Bunları mən ilkin etapda tələbədən götürürəm deyə. Bəli. Mən artıq onun işinə okey verib verməyəcəyimi qərar verə bilirəm. Çünki bütün tələbələrin də кейsini götürüb işləsək, təbii ki, bugünkü gün nə adımızı qoruya bilərdik, nə də statusumuzu. Bu çox önəmli bir məsələdir və necə ki, tələbə bizə güvənir. Biz də o şəkildə, mən də o şəkildə tələbədən o güvəni hiss etməliyəm ki, tələbə mənə deyirsə ki, mən sizə 7-7-5 IELTS verəcəm və ya bu ortalamam hal-hazırda 81-dir, mən bunu 85-ə çatdıracam. Biz artıq o strateji araşdırma, uyğunluq analizində həm bizim əməkdaşlarımız, həm mən özüm artıq bu nüansı nəzərə alıram və o şəkildə biz yola çıxırıq. Bəli, yəni əslində bu doğrunu deyə bilərəm ki, çox vacib bir şeydir. Çünki xarici təhsil şirkətlərdə belə deyim, bir luxury deyirəm ki, mən tələbə üçün, o tələbədə o imkanı özü üçün yaradır, ailəsi ona yaradır ki, sən işi bir rahatlaşdırsın bu. Təhsil şirkətinin əsas tərəfi də budur. Və məsələn mən də onu bəyənmişdim ki, mənə siz özünüz də konkret olaraq deyirdiniz ki, budur. Səndə indiki halında belə olacaq. Dediyin kimi bunu buna qaldırsan, onda daha çox imkanlar olacaq. O çox vacib bir şeydir. Mən çünki Instagramda baxanda da təbii ki, tək connection-dan olmur. O seçim eləmək. Onu da baxırdım ki, necə deyim, hər tərəfdən deşikdən qalma, bütün gün bura qəbul yox idi. Keyfiyyətli və kəmiyyətli bir-birinə uyğun formada gəlirdi o postlarda, qəbullarda. Mən ona uyğun demişdim ki, deməli real bir şeydir bu. Və hətta bizdən bəzi tələbələr bəzən deyir ki, məsələn, sizin səhifədə biz baxırıq, məsələn, hər hansı bir qəbulumuz yoxdur. Biz qəbulları hər birini paylaşmırıq da, sözsüz ki. Hansılar ki, həqiqətən də belə deyək də, nəzərə çarpacaq dərəcədə uğurlu bir qəbuldur, onları qeyd edirik. Sıradan olan bütün qəbullar səhifədə paylaşılmır, amma paylaşılan bütün qəbullarda real uğur nəticələridir və keçən dəfə mən konsultasiyada bir tələbə ilə görüşürəm. Mənə deyir ki, mən sizə gəlinədək artıq sizin adlar çəkir, bu tələbələrinizlə connection-a keçmişəm. Deyirəm ki, kimlərdir onlar? Bizim bütün qəbullarımız, səhifədə qeyd olunan qəbulların altında valideynlər, yaxınları kommentariyalar bildirirlər və o kommentariyalara geri dönüş edib cavablayan və reviewlarını almaq istəyən tələbələrimiz var. Təbii ki, onlar da hamısı real nəticələrdir. Ona görə düşünürəm ki, əslində 21-ci əsrdə yaşayırıq və tam şəffaf gedəndə heç nəyə gizlətməyəndə fərqi yoxdur burada. Mənfi rəy, müsbət rəy, düzdür, mənfi rəy olmur, amma olsa belə onu da gizlətmirik ki, qalsın. Çünki bilirik ki, uğur artdıqca və biz artıq 15-ci ildir ki, bu işdəyik və illər keçdikcə, uğur artdıqca əlbəttə ki, gözü götürməyənlər də çox olacaq. Bu sadəcə bizim uğurumuzun bir nəticəsidir. Və mən istəyirəm indi biraz Mən Ayla xanımla bağlı ilkin təəssüratlarımı bölüşə bilərəm. Deməli, okey, ilkin təəssüratlarını bölüş. Deməli, bizdə Ayla xanım müqavilə imzalayan günü mən bilmirəm, ofisdə deyildim, yəni həmin gün. Və səhəri gün mən artıq gəlmişəm, mənə tələbə təhvil verilir və bildirilir ki, bu göstəricilər var. İlkin gözlərimdən ürəklər çıxıb ki, çox möhtəşəm göstəricilərdir. Mən möhtəşəm bir araşdırma təqdim edə bilərəm bununla bağlı. Və araşdırma yekunlaşdırılır, tələbəyə göndərilir filan. Daha sonra mənə həmin gün görəcəyim işlərin siyahısı belə deyim göndəriləndə baxıram ki, Ayla xanımla canlı görüş var ofisdə. Və fikirləşirəm ki, görəsən bu görüş nə üçündür və bildirirlər ki, bəs Ayla xanım sizlə birbaşa danışıb məsləhətləşmək istəyir. Və Ayla xanım gəlir. Mən bu belə deyim dəqiqliyi və hər şeyi qayda-qanunla eləməsini də Ayla xanımın o qədər necə deyim heyran olmuşdum ki, kompüteri ilə gəlib transkriptini çıxardıb gətirib, araşdırmanı falan və gəlib qarşımda oturub kompüterini açır və deyir ki, Tamara xanım bir-bir danışaq da hamısı ilə bağlı. Burada budur, ordudur və mən deyirəm hamısında çox gözəl başa düşür. Deyirəm ki, özün də dediyi kimi, burada bu göstəricimizi artırsaq, bu universitetdir, amma bu halda bu universitetdir və görürəm ki, Ayla xanım da yox, niyə və s. demir də. Deyir, hə, düz deyirsiniz, mən çalışacağam, bunu eləyəcəm, onu eləyəcəm falan filan və sertifikatları Ayla xanımın 40 ya 60 Çox sertifikatları var həddindən artıq və deyir ki, Tamara xanım elə olsun ki, mən müraciət elədiyim universitetlərdən mütləq bunları da yerləşdirək. Vəziyyətmə heyfim gəlirdi orada. Və bəzi universitetlərdə portalda özünüz bilirsiniz də ki,
əlavə supporting document hissəsi olmur ümumiyyətlə. Bəli. Deyir ki, məsələn, mənə lazım deyil. Hər dəfə Ayla xanıma müraciətdən sonra screen göndərirəm ki, Ayla xanım bizə bu dəfə də lazım olmadı. Bu sənədləri bizə bu dəfə də lazım olmadı falan. Ayla xanım da deyir ki, yox, bir dənə universitet biz tapmalıyıq ki, mütləq mən bu 60 ya 70 dənə sertifikatı ora yükləyəcəm falan. Və yəni ilk necə başladıqsa, necə nizam-intizamlı şəkildə başladıqsa, elə də davam elədi. Yəni heç bir şəkildə heç bir problem ya da nəyəsə gecikmə halı və yaxud da nəyinsə yubanması falan bizim ikimizdən asılı olan heç nə olmadı. Çox gözəl. Universitetlərdən asılı olan bəzi nüanslar olur, onu başa düşürəm, narahat olmayın. Yəni bu bütün tələbələrdə olur və bəzi universitetlər bizi incidə bilir. Təəssüf ki. Çünki belə deyək də, ümumiyyətlə tələbə bir şirkətə gəlmədən öncə sadəcə hansı sənədləri təqdim eləyəcəyini bilir. O sənədi standart olaraq universitetdən hansı müddətə alacağı təəssüf ki, biraz müəllimlərdən və universitetin sistemindən asılıdır. Amma yox, ümumiyyətlə belə deyim ki, Tamara xanımda nə rahat idi məndə. Mən panikör insan deyiləm. Yəni Tamara xanım da görür ki, məndə o narahatlıq çox tək-tük hallarda olur ki, deadline-a 1 saat falan qalmış. Mən belə rahat insanam. Amma mənim o xarici təhsil belə deyim də planlarım çox panika ilə başlamışdı. Mən exchange-dən qayıtmışdım 3-cü kursun əvvəli və qayıdan kimi çox çətin dərslər, çox çətin müəllimlərlə universitetdə üzləşmişdi. Ortalama aşağı deyildi. Mən ortalama 80-dən aşağı düşməyib heç vaxt. Amma ən çətin semestrımda o ola bilərdi dərslər falan baxımından. Və yayda full time iş, oradan IELTS hazırlaşıram, ispan öyrənirəm. Buradan da universitetlərindən maraqlanıram. Harada girirəm, bizim GPA 100 ballıq şkalaya çevirəndə də GPA çox aşağı gəlirdi. Mən o bunalım gəlirdi ki, mən heç yerə qəbul edə bilmirəm. Bu nədir? Necə yəni? Mən ortada qaldım. Mən ortada qaldım. Rəsmən belə qorxu hissi ilə yaşayırdım. Harada gedirəm, hara baxıram, hansı sayta, deyirəm, yox, burdan qəbul almaram mən. Yox, burdan qəbul almaram mən. İçimə o panika hissi gəlmişdi. Mən işdə oturub depressiyaya düşürdüm ki, yox, mən heç yerə getməyəcəm, mən heç yerə qəbul almayacağam. Heç dövlət proqramı ağlımın ucundan belə keçmirdi. Sonra IELTS-a başladım, IELTS-ımı aldım. Sonra Tamara xanımla falan da danışanda o da məni sakitləşdirmişdi ki, narahat olmayın. O saytda adam belə oxuyanda gözünə belə gələ bilər də, qorxmağa lazımdır. Demişdi ki, biz yəni belə nəticələr, daha yüksək, daha aşağı nəticələrində qəbulları almışıq. Bəli, Yəni, o panikaya düşmək lazım deyil. Yəni mənim üçün əsas seçim səbəblərimdən biri də o idi ki, niyə şirkətlə işdim ki, özüm oxuduqca depressiyaya düşməyim. Mən oxuduqca depressiyaya düşürdüm. Elə yaxşı nüansa toxundun. Ümumi necə düşünürsən bu prosesi özün icra etsəydin, öhdəsindən gələ bilərdinmi? Belə deyim. Məncə gələ bilərdim, amma daha çox stres, daha çox panika ilə. Mən çünki həm universitetdə bizdə diplom işi 2 dənə idi, 2 semestr ərzində. Həm ortalamamı qaldırım. İstər-istəməz o moment deadline-ları güdüm, o sənəd, bu sənəd, ay hansını yığım, o siyahını tutum. Adamın vaxtında çoxalır. Psixoloji baxımdan da üstünə gəlir ki, mən bu işi tək görürəm, mən tək qalmışam, bəlkə heç alınmayacaq, mən bunu dəqiq düz görürəm. Bəs o strateji araşdırma, uyğunluq analizi? O da var, bəli. O strateji araşdırmada adam vaxtını bayağı alardı. Çünki mən dəqiq bilmirdim ki, hansı ixtisas istəyirəm, hansı universitet istəyirəm. Mən sizə də gələn demişdim ki, mənə ölkə baxımından elə də fərq yaratmır. Mənim üçün əsas odur ki, universitet özü yaxşı olsun, təhsil sistemi də keyfiyyətli olsun. Və ona görə mənim ağlımda spesifik bir universitet və ölkədə yox idi. Mənim vaxtımı da dəhşət çox alardı ki, mən hara baxım, neyniyim, hansı universiteti seçim. Yəni insanın təhsil şirkəti həm vaxt baxımından adama çox kömək edir. Yəni Tamara xanım mənə o baxımdan həm nizam-intizamlı, sistemli şəkildə nəyi necə eləmək ki, mənə konkretlə deyirdi ki, universitetdən bu sənədi al, gətir mənə. Məsələn, belə bir sual universitet bu motivation letterin falan yazılmasında mən belə deyim, draft formatında səs atırdım az qalsın. Tamara xanım mənim sözlərimi, o rəsmən Slovesni ştormumu o səliqəli formada ST şəklində düzəldirdi. Yəni şirkət mənə o baxımdan deyirəm ki, hər bir tələbəyə kömək eləyir ki, həm öz çiyinlərindən o yük qalxsın, insan özünü tək də hiss eləməsin. Çünki bu çox vacibdir ki, qətiyyən özü tək hiss eləmək lazım deyil o moment. Əlbəttə. Çünki adam depressiyaya düşdükcə o
bir mənfidən tutulanda o mənfinin ancaq mənfiləri görürsən. Ancaq Düzdür. neqativlər səni daş kimi belə boğur. Düzdür. Qəbul prosesinə gələk. Gələk. İlk qəbul xəbəri gələndə nə hisslər keçirdin? Mənim ilk qəbulum Utrechtdən gəlmişdi. Belə sevinmişdim, amma tam qəlbdən də yox, nə yalan deyim. Çünki Niderlandı ölkə olaraq özümdə çox sevməmişdim. Mənim orayla ilk experience-um wow deyildi. Həmçinin də Niderlandın təhsil haqqları da bayağı yüksək olur. Hələ onların scholarship-nə müraciətinə də bayağı bir vaxt var idi. Yəni bu mənim üçün ilk qəbul kimi oldu rəsmən ki, qapıların açılması. Uğura gedən yolda bir Hə, başlanğıc. uğuran gedən yolda Eynən. bir başlanğıc. 4 universitetdən qəbulun var və nəyə görə dövlət proqramına Birmingham Universitetinə girdin? Sheffield da var idi axı. Bəli, özdə Sheffielddən bizə qəbul 2 saata gəlmişdi. Eynən bir gün. Tamara Bəli, xanım mənə bəli. demişdi ki, gəlin apply eləyək. Əmin deyildim. Deyirəm, data science mən olar ki. Mən data science ilk application elə Sheffielddən başladı. Mən universitetdə idim, həmin günü yadımdadır. İkinci günü idi özdə. Saat 5-də biz apply elədik. 7 idi. 7-yə qalmış Tamara xanım iş saatlarının son dəqiqələri idi. Universitetdən çıxırıq uşaqlarla. Mənə Tamara xanım qəbul məktubu göndərir ki, Ayla xanım Sheffielddən qəbulu almışıq. Və Ayla xanım yoxlayaq dəqiq həmin universitet verəsin saytına baxaq. İnanmırdım, dəqiq odur, dəqiq. Mən düz oxuyuram Və da. sonra portaldan screen atmışam ki, bəli, dəqiq İlk odur. UK-dən Sheffielddan Sheffielddən, gəlib o zaman Sheffielddan sonra gəlib. Birmingham. Və bizim hətta data science-ı seçməyimizdə çox maraqlı bir hadisələ dediyim hadisələr silsiləsindəndir. Deməli biz ümumiyyətlə Ayla xanım da dediyi kimi ixtisası qərar verə bilmirdik. Daha doğrusu Ayla xanım qərar verə bilmirdi. Və mən axırda dedim ki, yox, mən mütləq şəkildə bir ixtisas tapmalıyam da Ayla xanım üçün. Qoydum Ayla xanımın transkriptini qarşıma və başlayıram bir-bir baxıram fənlərə ki, hansı fənlər keçir və s. Ayla xanıma yazdım ki, data science olacaq sizdə. Mütləq qəbul olacaqsınız. Yəni bu transkriptdə mütləq şəkildə siz data science-a qəbul olacaqsınız və dedi ki, dəqiq, yəni doğrudan alaram ki, qəbul falan. Dedim siz mənə güvənin. Və məsələ budur ki, Ayla xanıma doğrudan siz mənə güvənin deyəndə həqiqətən də güvənir. Və vsyo dedi, verək onda müraciət edək, yəni. Müraciət elədi 2 universitetə, Birmingham-a və Sheffield-da ikisindən də. Düzdür, Birmingham cavabı daha gec gəldi. Bəli, daha gec gəldi. Eynən bir 5 həftə falan səhvləmirəmsə çəkmişdi. Bir aya yaxın oldu. Bəs nəyə görə Birmingham? DP? Belə deyim. Uğurların daşına biraz uğursuzluqlara da emphasize eləyək. Mənim DP-də istədiyim bir universitet var. Bir universitet dediyim, mənim ixtisasım yox idi. Topana məqsədimi qoymuşdum. Və Toponda Imperialın sırf bir ixtisası var idi. Yəni gəlmiş getmiş mənim ürəyimə o ixtisas qədər hələ heç bir şey yatmamışdı. Strategy and Economics for Business. Mən o ixtisasa rəsmən vurulmuşdum. Yəni heç bir mənə o necə deyim, işdən olsun, digər universitetdən olsun rejection mənə o qədər təsir etməmişdi. O Imperialın rejectionu kimi. Fevral ayı idi. Yadımdadır. Səhərimə 10 mesajını açmışdım mən. İmtinal bəli. Vay. Bəli. Yəni sarsıtmışdı məni bayağı. Demişdim bəlkə gap year götürüm, nə edeyim falan. Hətta. Hə, mən məni sarsıtdı. Mən gap year heç istəmirdim. Sırf Imperiala görə dedim ki, bəlkə gap year götürüm, universiteti bəlkə uzadım. 5-ci ilin falluna full retake-lərlə ortalamamı falan qaldırım. Bəzi belə deyim, kreditlər uyğun gəlmirdi. Hə, orada məsələn linear algebra falan lazım idi. Deyirdim bəlkə gedim free elective kimi götürüm bunu 5-ci. Mən уже bir semestr qalmağı düşünürdüm. Baya. Mən çox sarsıtmışdı o rejection. Sonra oturdum, fikirləşdim, özümə gəldim, sakitləşdim. Tamara xanım mən orada dedim ki, heç nə olmaz da, yəni bu bir rejectiondur. O dünyanın axırı deyil ki, hələ yanvar ayı idi. Yanvar fevral ayı idi. Yəni applicationların çoxu hələ heç açılmayıb da. Yəni nə Almaniya, nə İspaniya hələ universitetlərdə başlamayıb bu proses. Deyir ki, yəni narahat olmayın da. Yəni dünya qurtarmır doğrudan da. Bəli. Başa düşdüm ki, yəni doğrudan da dünya qurtarmır. Yəni sırf bir universitetə görə, sırf bir ixtisasa görə adam bəlkə what if o sözünə görə planlarını dayandırmalı deyil. Yəni, o riskə gedə bilərdim, amma oturdum o plus minus hamısını belə çəkdim, gördüm ki, o riskə dəyməz sırf bir what if-ə görə. Bəlkə gələn il daha strict bir high competition oldu. Bəlkə elə gələn bu ixtisasa GMAT açıq qoyuldu. Çünki olmuşdu bu il neçə keçən il GMAT requirement olmayan ixtisaslara bu il GMAT cari gəlmişdi. Ki bəlkə gələn il də bəlkə elə olacaq idi. Ya bəlkə mən bir il qalıram deyə iş tapdım, indi işimə heyfim gələrdi getmək. Yəni mən
Onda başa düşdüm ki, nəysə, bu alınmadı. Dövlət proqramında artıq biz başqa seçimlərə yol açmalıyıq. Tamara xanım da burada artıq məni data science qabağıma gətirmişdi. Bəli, ora yönləndirdik. Hə, ki, yəni belə eləyə bilərik. Yəni buradan da şansımız var baya yüksək formada. Hansı ki, əslində imperialda Ayla xanımın istədiyi ixtisas necə ki bizim qarşımıza transkript maniyasını qoyurdu. Amma mənə elə gəlir ki, elə orada öyrənəcəyi biliklərdən heç də aşağı deyil hal-hazırki universitetində əldə edəcəyi biliklər. Eynən və biz onu müqayisə edəndə Ayla xanım özü də gördü ki, doğrudan da elədir. Yəni sırf adı olduğu üçün, top 2-də olduğu üçün də bir universitet seçməkdənsə, eynən. Baxaq ki, hansı dərslər keçiriləcək, hansı professorlar var, necə olacaq və s. və doğrudan da çox yaxşı bir seçim edə bildik. Məncə də bəli. Mən Birmingham-la Sheffield arasında qalmışdım ki, hansına görə seçəm. Yəni sırf çünki reytinqdə Birmingham daha yüksəkdir. Onu seçmək deyil. Çünki mənim majorumda baya bir change olurdu. Mən BBA-dən data science-a gedirdim. Yəni mən o çox drastic bir change eləmişdim. Bəli. Mən ona görə həmçinin universitetdə axtarırdım ki, yəni fully computer science, IT background da tələb olunmasın orada ki, dərslərə yəni gedəndə başa düşə bilim necə olacaq bütün proses. Bizdə hələ Birminghamın öz tədbiri də keçirilmişdi Bakıda. Yağışlı gün idi, ora getmişdim, yadımdadır. Hələ getməməyi planlayırdım ki, çox yağış yağır, sel aparır Bakını. Biz ora gedəndə oradakı danışan spiker də öz tələbəsi olmuşdu. Özü də danışırdı ki, sizdə burada nə plus var? Birmingham UK-in ikinci ən böyük şəhəridir. Bir industrial hub kimi bir şəhərdir də. Yəni siz burada data science, AI oxumağa gedirsinizsə belə, yəni sizdə orada baya bir böyük şəkildə business related yanaşmalar olacaq sizdə. İstər research-ünüzdə, istər tezisinizdə, final, tələbə həyatının özündə də həmçinin. Nə gözəl. Sən də dedin məndə o background var. Məndə o background var, bəli. Və həmçinin tələbə həyatı mənim üçün çox vacib idi. Birmingham tələbə həyatı çox maraqlı idi, çox əyləncəli idi. Mən onu görürdüm təhsildən əlavə olaraq təbii ki. Yəni təhsildən havadan seçmirik. Amma ümumiyyətlə təhsildən artıq dəqiqləşdirmişdim və Birminghamda ilbəil görürdüm ki, reytinqlərini artıra gedir. 80-dən 70-ə, 70-dən 68-ə, yəni hissə artırdı baya. Yəni ən axırıncı dəfə 76-dan 68-ə qalxmışdı. Ucu görürdüm ki, yox, yaxşıdır. Yəni bunların təhsili, formatı, keyfiyyət baxımından da. Sonra kampusa baxdım, o dediyim kimi tələbəlik həyatına baxdım, oradakı cəmiyyətə, community-yə baxdım. Gördüm ki, yox, yəni bu doğrudan da çox maraqlı olacaq. Hələ bizə orada kampusun şəklini göstərmişdilər. 180 sot nə qədərdir? Yəni 180 hektar. Həmən də baxıram, oyda, bu necə böyük bir yerdir. Ki, yəni bizdə Bakıdakı universitetlərin kampusu elə də böyük olmur. Yəni deyərdim ki, ən böyük kampus bizim universitetdədir. Bu bizim kampusdan da böyük idi. Elə baxdım ki, o kampusun öz içində 2 dənə tennis kortu, futbol meydançası, basayın, bu nədir? Yəni belə bir axırda seçimdən dəqiqləşmişdi ki, DP-yə Birminghamdan müraciət eləyək. Ayla xanım, biraz da o zaman dövlət təqaüd proqramından danışaq. Necə keçdi proses sizin üçün, müsahibə, daha əvvəlki mərhələlər? Okay. Mən dövlət proqramının intervyusuna çox stressli deməyim, amma narahat formada hazırlaşırdım ki, mən ixtisas dəyişimi eləyirəm, görən necə olacaq, mənə nə tip suallar verəcəklər. Sizinlə intervyu hazırlığı gələndə siz mənə hər şey ətraflı formada demişdiniz və mən belə deyim, Women in STEM kimi də gedirdim deyə istər-istəməz Azərbaycanın o şöhrətli qadınları tarixə düşmüş, onlar haqqında falan araşdırmalarla dediniz ki, bunu da araşdırın, bunu da yazın. O vərəq məndə hələ də evdə durub. Və mən ona görə intervyuya gedəndə bayağı stressli idim. Məndə yəni Claude, ChatGPT, Gemini ərinməmişdim. Claude-a $20 da verib pul versiyasını almışdım ki, limitim keçmişəm. Mən ora hər şey atmışdım. O sizin bizə göndərdiyiniz hazırlıq PPT-sini, mənim öz tutduğum notları, sizin göndərdiyiniz o keçən ilki qəbullardan, onlar nə danışırlar, hər şeyi full oturub hazırlaşıram. Və mən ilk vaxtlar nə etmişdim? Mən intervyunun ancaq dünya görüşü, Azərbaycan, DP, nəyə görə bu universitet sualları ətrafında hazırlaşmışdım ki, Azərbaycanı necə təmsil eləyəcəm, işte Azərbaycan tarixindən, ədəbiyyatından soruşular nə cavab verəcəm. İntervyuya 2-3 gün qalmış, mənim yadıma düşdü ki, mən texnikalı uzada getmişəm ki, qorxudan ora baxmamışam, yəni rəsmən bloklamışam onu. Açdım axırda, ondan full hazırlaşıram.
bir-bir bu necə olacaq, o necə olacaq. Kod mənə sual verir, mən bir-bir type eləyirəm. Kod mənə sual verir, mən səsli formada cavab verirəm. O hazırlıq prosesi gedir. İntervyu günü, intervyuya mən 50 dəqiqə tez gəlmişəm, 45 dəqiqə tez başladım həmin intervyum. Yaxşı ki də tez gəlmisiniz, yəni Hə. getmisiniz daha doğrusu. Günün də ən son intervyusu mənəm. Mənim intervyum Eynən, 17:30-da axşam idi, başlamalı bəli, idi. yadımdadır. 16:45-də girdim içəri. İndi içəri girmişəm. Mən də içəri girəndə gördüm ki, bir qız belə üzü belə asıq formada çıxır otaqdan. Deyir ki, intervyuya gəlmisiniz? Deyirəm, bəli. Deyir, sizin ixtisas nədir? Deyirəm, data science. Deyir, məndə də. Qızın gözləri dolub. Görürsən o qız qəbul olub. Belə baxdım. Bu heç yaxşı olmadı, hə? Hə, nəysə dedim ki, okey, nəysə, uje da olan oldu, içəri girirəm. İndi içəri qədər girdim. gəlmişəm, Hə, də bura artıq qədər girməliyəm. gəlmişəm, daha dağa qaçıram. İndi otağın qapısının qabağındayım. Nə etdim, girirəm içəri, oturduq. Belə də bir otaq idi, ağ stol, qarşımda 3 adam, mən. Burdan kompüterin kamerası məni çəkir. Hətta. Hə, kameranı bizi çəkirdilər. Hərəsinin qabağında bir kompüter, mənim qabağımda bir kompüter kamera ilə. Mənə birinci bu Təhsil Nazirliyinin nümayəndəsi suallarını verdi. Özünü tanıt. Hə, okey, tanıtdım. Hansı ixtisasa gedirsiniz? Hə, bu universitet. Hə, okey, nəyə görə seçdiniz? Hə, okey, cavab verdiniz. İndi sahə ekspertimiz sizə sualları verəcək. Hardasa 25 dəqiqə boyunca mənə ancaq technical suallar oldu. Və bayağı da flexible formatda Azərbaycan dili, ingilis dili bir-biri ilə qarışır. Bir moment sual verdilər. Belə baxdım. Başa düşmədim dediyini. Heç nə başa düşmədim ki, nə sual idi bu? Belə beynim bir anlıq fully blank page oldu. Düşünürəm ki, mən 4 il boyunca ingilis dilində oxumuşam. Terminlərdən yaxşı deyiləm. Switch eləyə ingilis dilində, yəni mənə bu sual verin, elə cavab verim. Nəsə, yəni biz orada bayağı bir switch eləyirdik. Hələ at one point mənə bir sual verdilər. Bayağı bir çətin sual idi. Xüsusilə də mənim üçün. Yəni mən data science-də təzə-təzə başa düşürəm. Belə baxdım, dedim ki, mən 4 il təhsil həyatım boyunca, yəni və nə kurslarımda, nə də ki universitetdə buna heç toxunmamışam. Və mən intervyuya hazırlaşanda həmçinin Birminghamdakı kataloqu açıb qoymuşdum qabağıma ki, hansı dərsləri keçəcək, o dərslərdə nələr haqqında danışılacaq. Birdən yadıma düşdü ki, mən bunu oxumuşdum. Dedim ki, mən bunu keçməmişəm, amma Birminghamda bizdə filan dərs var. Orada hardasa 20-ci weekdə falan biz artıq bu mövzuya toxunacağıq. Yəni görürsüz, orada belə yəni başa düşürlər ki, bu bayağı advanced bir topikdir. Yəni masterə təzə başlayan tələbənin bunu bilməməyi normaldır. Mən o sualdan elə çıxdım. Mən onsuz maraqlı. Eynən müsahibəyə hazırlaşanda Ayla xanıma demişdim ki, nəyisə bilmirsinizsə əgər mütləq başqa bir sualdan çıxış tapmağa çalışın və Bəli, və kataloqda Tamara xanım mənə demişdi ki, kataloqunuzu açın, baxın. Sizə Bütün transkriptdən verməsələr belə, eynən. gələcək transkriptimizdən bayağı suallar verə bilərlər. Qarşılarında olur hər şey. Hə, doğrudan da elə idi. Mən intervyudan çıxdım və mənə belə deyim də, ancaq technical demək olar ki, suallar verdilər. Bir dənə AI ilə bağlı sual falan. Axırda indi soruşdular ki, siz nə sual verə bilərsiniz? Təbii ki, orada da mən kodun mənə verdiyi sualı soruşdum. Özün belə böyrün başını bəziyə-bəziyə. Və mən məncə elə bu sualla da ortamı biraz belə böyük ehtimal ki qarışdırdım. Çünki hamı belə güldü, gülə-gülə cavab verildi. Neft fondunun da işçisi orada qoşuldu artıq. O da belə kommentari bildirdi, dedi, güldü. İntervyu məndə burada bitdi. Super, əla. Ümumiyyətlə dövlət proqramı cavabı çıxanda mən ölkə xaricində idim. Mənə padruqam yazdı ki, Ayla, siyahı çıxıb, amma kodlandı. Deyirəm, necə yəni kodla, nə kodu? Deyir, bu il ad soyadı yoxdur, hamıda nəsə kod var. Deyir, sən kodu tapa bilmirsən? Deyirəm, yox. Ay Allah, indi əlim ayağım əsirəm. Amma deyir, nə oldu? Deyirəm, amma bilmirəm. Kodumu bilmirəm. Kodu yoxdur saytda. O birisi bir rəfiqəm deyib ki, Ayla, gir belə elə. Orada saytın ayrı bir yerinə girmək lazımdır, options orada. Mən də telefondayam, kompüterim yoxdur heç nəyim üstümdə. Mağazində gedib saçça deyirəm ki, olar mən sizin kompüterə girəm. Hamıca görür ki, mən əl-ayağa düşmüşəm. Deyir ki, gözləyim, mən menecerdən soruşum. Deyir, yox, üzrlü sən verə bilmərik, heç girə də bilməyəcəksiniz. Yəni normal olaraq icazə verməzlər. Hə. Yığmışam buradan dostlarıma falan ki, mənim MyGov-uma girin, tez girin mənim portalıma falan şey eləyin. Video call-da izah edirəm ki, nəyə necə basmaq lazımdır. İndi uşaq kodu tapdı. Kodu search-ə vurdum. Gördüm mənim kodum çıxıb. Eyni ixtisas, eyni universitet.
kinolardakı kimi bütün maqazin mənim qışqırığım yayıldı. Rəsmən bir anlıq sakitçiliyin içində qışqırığım mənim yerimdə hoppanmağım. Mama gəlib ki, nə oldu? Qəbul etdirəm. Hə, burdan da gözüm dolub. Telefonda da video callda əlimdə hoppanıram ki, mama qəbul oldum. Amma gəl tez zəng elə nənəyə, babaya, xalaya, hamıya xəbər verək. Deyirəm, yox, gözdəyər. Gözdəyər. Hələ kodum bilmirəm, bu kodumu, bu deyilmi? Qoy ad soyadım çıxsın, sonra deyərik. Nəysə bir yarım saata mı, bir saata belə Bütün prosesin ən möhtəşəm hissəsi yəqin ki o andı. O o bilmirəm. an idi. Bir dəqiqəlik andı, Əlbəttə amma ki. adam elə bilir ki, O qədər suda. sevincli bir şeydi. Yəni mən gözüm doldu, belə ağlaşım, hamı qəsəmə var ki, nə baş verir formada belə. görüntülü səs göndərib Hə, Ayla belə xanım video da. məş Və göndərmişəm. Əsmər də mənə forward eləyib. Ayla xanımın üzünü gördüm, gözləri doldu. Mənim də gözlərim doldu. Dedim, "Uje mən davam eləyə bilməyəcəm." Gözlərim dolub, əsrəm sevincəndə qışqıra qalmışam. Və o sırada da plaza dağılır. Bəli. Sən məzuniyyətdəsən, Eynən. Əsmər emosiyasız və mən bilmirəm, baxıram kod, mən eyni şəkildə deyir ki, qalib oldu, deyirəm aç bir baxım koduna, Gözümüzdən ad, görək soyad, ondan sonra. ixtisas, universitet. Adımı oxuyur. görməliyəm orada. Orada necə idi? Kod qarşısında yazılıb ixtisas, universitet, ad, soyad. Baxıram, deyirəm ki, hə. Всё. Qışqırıram təzədən. Hər 2 dəqiqədən birdə axı o emosiyalar Çox da. adam belə həyəcana düşür. Bəzilərində sayta tez gəldi, bəzilərində gec gəldi. Bəli. Həm sevinirəm, həm də panika düşürəm ki, mənim Hələ mən deyirəm, yox, portala girim, portaldan o yazını görüm ki, siz namizədiniz təsdiq Bir də Eynən. eynən fərqli olur. Məsələn, keçən Bəli. il tamam başqa strukturdaydı. Bəli, Keçən il bir-bir eynən. göndərirdilər Eynən, tələbələrə. məndə İndi də biraz struktur heç kimə dəyişir. deməmişəm. Səsimi də çıxarmıram, amma ürəyim də partlayır ki, deməliyəm. İndi biz də o momentləri Hər saniyədən bir portalı təzələyirəm. Mənim bütün roamingimi onda xərcləyirdim. Axırda portala gələn kimi tez hamıya bir-bir, xalama, bibimə, nənəmə, babama, əmimə, hamıya zəng edirəm ki, qəbul olmuşam dövlət proqramına. Təki həmişə şad xəbərlər verəsiniz. Eynən. Hələ bu sənin uğurlarının bir başlanğıcıdır. Eynən, bəli. Növbəti əsas güclü uğurlar qabaqdadır inşallah. Belə deyək də. Sən elə Bir ölkəmizi il təmsil qarşında edəcəksən çox gözləyir. gözəl Bəli, yerlərdə əlbəttə ki. inşallah ki. Belə, biz sənə təşəkkür edirik. Birinci növbədə Limitless qrupu bizi seçdiyin üçün və uğurlarının davamlı olmasını diləyirik. Çox sağ olun. Mən də sizə çox təşəkkürümü bildirirəm bütün bu proses üçün, qəbullar üçün, dəstəyiniz üçün ən əsası. Xoşdur bizim üçün. Xoşdur. Nə demək istəyərdim prosesə yeni başlayan tələbələrə? Onu deyə bilərəm ki, vaxtında tez stres eləməyin. Heç lazım deyil. O stres daş kimi adam belə suyun altına salır və qoymur yuxarı çıxmağa. Heç. Yaxşı şirkət seçin. Hansı ki sizə dəstək olacaq, nə sizi qeyri-realistik ümidlər verib sonra qanadlarınızı kəsməsin. Nə də ki sizi daha da belə daşlamasın ki, buna nəticədə gəlmisiniz. Yəni həmişə şirkətin keyfiyyətinə baxın, şirkətə gedin, danışın, görün işçilərlə necə bir dil tapa bilirsinizmi ən əsası. Məndə elə olmuşdu məsələn. Və sonra da prosesi nizam-intizamla, amma eyni vaxtda da biraz da rahatlıqla eləyin ki, hər şey həll olunacaq, axırda hər şeydən yaxşısı olacaq. Möhtəşəm. Super dürüstlüyünə görə də təşəkkür. Çox sağ olun. Belə, səni İngiltərəyə yola salırıq. Uğurların bol olsun. Çox sağ olun. İnşallah İngiltərəyə gələndə özüm də gələcəm, Gələrsən. səni görəcəm orada. Gələrsiz. Uğurlar. Çox sağ olun.